Mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Esselatu vesselam ala Resulillahil emin. Ve alihi tayyibinat tahirinel ma'sumin. Ve la'natullahi ala a'daihim ecma'in. Minel âne ila qiyami yevmiddin. قال الله تبارك وتعالى في كتابه العزيز وآت ذا القربى حقه والمسكين وابن السبيل ولا تبذر تبذيرا إن المبذرين كانوا إخوان الشياطين وكان الشيطان لربه كفورا صدق الله العلي العظيم. Okuduğum ayə İsra surəsinin 26-27-ci ayələridir. Allah Teala bu ayələrdə insanlara əmr eləyir ki, və-əti kəlməsi tək əmirdir, yəni tək şəxsə olunan əmirdir. Və-əti, yəni ver. Elə bil Həzrəti Peyğəmbərə sallallahu aleyhi və alihi və səlləmə müraciət edir ki, ver, və-əti, ver, zəl qurba, qohumlarının haqqını, qohumlarının haqqını ver, və-əti, zəl qurba haqqahu. Kim ki sənə yaxındır, kim ki sənin qohumundur, onun haqqını ver. Sonra buyurur, vəl miskin, miskinin də haqqını ver. Miskin də bilirsiniz ki, məskən sözündəndir. Evə də məskən deyərlər. Yəni, o yer ki, onun içinə daxil olub yaşayırsan, sükunət eləyirsən orada. Ona deyərlər məskən. Miskin o sözdəndir. Yəni, yoxluqdan girib evinə bayıra çıxmır. Ona deyərlər miskin. Onun da haqqını ver, vəbnis səbil və yolda o avara olan insanlar ki, yolda qalıblar, pulları qutarıb, öz vətənlərinə qayıtmalıdır, yoxdur pulları. Onların da haqqını ver ki, vətənə çatsınlar. Və lə tubəzzir təbzira, amma israf eləmə. Səbəbin də deyir, innəl mübəzzirinə kanu ixvanəş şeytan. Çünki israfçılar şeytanların qardaşlarıdır. Çünki israfçılar şeytanların qardaşlarıdır. Və kənəş şeytanu li rabbihi kafura. Şeytan isə Rəbbinə küfr eləyib, kafir olub. Onun qardaşı olma. Bu iki dənə ayə gör nə qədər mövzuları özündə əhatə eləyib, nə qədər dolğun şəkildə, qısa, konkret, amma mənası genişdir bu ayələrin. Gözəl şəkildə Allah Teala bəyan eləyir ki, əmr Rəsul-i Əkrəmədir, Rəsul-i Əkrəmin simasında bütün müsəlmanlaradır, bütün bəşəriyyətədir. Yəni, hər bir insana vacibdir ki, əgər imkanı varsa, birinci, öz qohumlarını, kasıb qohumlarını qabağa salsın. Qabağa salsın, amma miskin və fəqiri də yaddan çıxarmasın, yolda qalanı da yaddan çıxarmasın. Və lə tubəzzir təbzira və israf eləmə, o deməkdir ki, məsələn, bəziləri bütün nəyi var hamısını qohumlara verir, amma miskini yaddan çıxarır, fəqiri yaddan çıxarır, deyir, o cür olma. Qohumlarını da yaddan çıxarma, amma onun yanında miskini də yaddan çıxarma, fəqiri də yaddan çıxarma. Və lə tubəzzir təbzira və israf eləmə. İsraf necə olur? İsrafın tərifi bir hədisdə Həzrəti Peyğəmbər buyurur, mən ənfəqə şeyən fi qeyri taatillah fəhvə mübəzzir. İsrafçı kimdir? Buyurur ki, o şəxs ki, Allahın itaəti olmayan yerlərdə xərcləyir. Bəziləri elə bilir ki, israf odur ki, çox xərcləyərsən. Yox. O da öz-özlüyündə inşallah ona da aydınlıq gətirərik. Öz-özlüyündə israf ola bilər. Amma əsl israf odur ki, bir köpük də Allahın narazı olduğu yerdə xərcləyəsən. Bir köpük xərcləmirsən, amma Allah razı deyil orada xərcləyəsən.
Allah razı deyil ona verəsən. Allah razı deyil o yerə sən pul köçürəsən. Allahın acığı gəlir o yerdən. Çünki üsyan olunur orada, orada Allaha günah edilir, orada Allahın itaətindən çıxılır. Məsələn, bilirsən ki, buna pul versəm, gedib verər içkiyə, içki içər. Ona bir köpük də versən, ki, bilirsən, bunu verdiyimi içkiyə verəcək. Bir köpük də versən, yenə israfdır. İsraf elədin. Çünki yerində xərcləmədin. İsrafın bir mənası da budur ki, yerində xərcləməyəsən. Yerlərini gərək tanıyasan, xərcləyən yerlərini gərək tanıyasan. Ən çətin məqamlardan biri də budur, mövzulardan biri də budur. Qiyamətdə neçə şeydən sorğu-sual olunacaq, biri də nədir? Hardan qazanmışsan və hara xərcləmisən. Bunları biz söz gəlişi oxumuruq ki, bunları oxuyuruq ki, öz həyatımızda tətbiq eləyək. Bunun üçün nə lazımdır insana? Bunun üçün bilmək lazımdır, elm lazımdır. İnsan halalla haramın həddini bilməlidir. Halalla haramın həddini bildin, onda səhv eləməzsən. Yox, əgər halalla haramın həddini bilməsək ki, mən indi bura verəm, əgər bura versəm halaldır ya haramdır, onda biz israfçıyıq. Bəlkə haram yerə xərcləyirsən. Həzrəti Əli əleyhissalam buyurur ki, alverin qanunlarını bilməyincə alverə girişməyin. Çünki bilmədən kiminsə haqqını yeyərsiniz, bilmədən riba yeyərsiniz, bilmədən və s. və ilaxır zülm eləyərsiniz. Qanunları əvvəl öyrənin, sonra. Bunlar nə üçündür? Hamısı onun üçündür ki, insan həddi tanısın. İnsan özünü tanısın. Qazandığı yeri tanısın, bilsin. Xərclədiyi yeri tanısın, bilsin. Onda israfçılıqdan çıxır. Çünki Allah Teala israfçını bax kimə oxşadıb? Kanu ixvanəş-şəyatin. Şeytanların qardaşlarıdır. Nə üçün məhz şeytana oxşadıb? Səbəbini də deyir. Çünki şeytan Rəbbinə küfr elədi. Neymətlərinə küfr elədi. Sən də israfçılıqla bir növ Rəbbinin neymətlərinə küfr eləyirsən. Onu düzgün xərcləməsən küfürdür o. Düzgün yerdə, Allahın bəyənmədiyi yerdə, düzgün yerdə və Allahın bəyəndiyi yerdə xərcləsən, israfçılıqdan çıxırsan. Əks təqdirdə olursan israfçı və bu da küfürdür. Küfrün bir mənası da elə budur. Allahın razı olmadığı yerdə xərcləmək. Bu da küfürdür. Ona görə Allah Teala bu ayələrdə israfçını şeytana oxşadıb, şeytanın qardaşları kimi qələmə verir. Mən ənfəqə şeyən fi qeyri taatillah fəhuvə mübəzzir. Kim Allahın itaati olmadığı yerdə xərcləsə, Allahın razı olmadığı yerdə xərcləsə, o israfçıdır. Və mən ənfəqə fi səbilillah fəhuvə muqtəsid. Amma kim Allah yolunda xərcləsə, o müqtəsiddir. Yəni, israfçı deyil, düzgün xərcləyəndir, iqtisadçıdır, qənaətçildir. İqtisad elə qənaət deməkdir də, qənaətçildir. Bu, israfçının tərifidir və israfçı ilə qənaətin həddi idi ki, bu hədisdə İmam Həzrəti Peyğəmbərimiz gözəl şəkildə bizim üçün bəyan edir. Bir sual bundan ibarətdir ki, nə üçün bəziləri varlıdır, bəziləri kasıbdır, miskindir? Yaxşı olmazdı ki, elə Allah Teala onları da varlı eləyəydi, onları da verəydi ki, bəs ehtiyac qalmazdı kimsə kimə yardım eləsin. Elə hər kəs özü qazansın, hər kəs özünün olsun. Bu Allahın hikmətidir. Bunun cavabını Allah Teala Qur'an-ı Kərimdə buyurub ki, İnna rabbəkə yəbsutur rizqə limən yəşəu və yəqdir İnnəhu kənə bi'ibadihi xəbiran basira. Həqiqətən, sənin Rəbbin istədiyi bəndəsinə ruzini genişləndirər, istədiyinə azaldar. Çünki sənin Rəbbin bəndələri daha yaxşı tanıyandır və onları görəndir. Allah bilir ki, filan kəsə versən, baş kəsər. Gedər pis-pis yerlər tikdirər. Allah insanın xislətini tanıyır. Əslində Allah rəhm eləyir, vermir. Çünki versə cəhənnəmlik olarsan. Səni cəhənnəmdən saxlayır.
Allah Teala bilir ki, məsələn, sənə yaxşı güc qüvvət versən, qabağına çıxanı döyərsən. Ona görə güc qüvvəti səndən alıb, zəif edib səni. Və s. və ilaxır, hər kəs özü üçün bir nümunə gətirə bilər. Həyatda nə çox nümunələrimiz var. Bir səbəbi də imtihandır. Yəni, tam onun da boynuna atmaq olmaz. Bir səbəbi də imtihandır. İmtihan eləyir Allah Teala. İnsanı imtihan eləyir. Kasıbçılıqla özü söz verib. وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْسٍ مِنَ الْأَمْوَالِ وَالسَّمَرَاتِ. Allah söz verir özünə ki, mütləq sizi imtihandan keçirərəm, həm canınıza nöqsanlıq gətirərəm, həm malınıza nöqsanlıq gətirərəm, həm ümumiyyətlə əldə olan hər şeyinizə mən nöqsanlıq gətirə bilərəm və bununla sizi imtihandan keçirmiş olaram. Allahın imtihanı da ola bilər. Bir səbəbi də budur ki, Həzrəti Əli əleyhissalam Nəhcül Bəlağədə müttəqinlər xütbəsini buyurarkən, təqvalıların xüsusiyyətlərini buyurarkən, buyurur ki, Allah bəndələrini yaratdı və onların arasında öz rizqini böldü ki, hamısına çatsın. İndi görürsən ki, dünyanın bir hissəsi acından ölür, bir hissəsi isə həddindən artıq çox varlıdır. Bu, insanların zülmüdür. İnsanların zülmüdür. Zülmlə başqasının malını götürür özünə və həbs eləyir. Banklarda saxlayır və s. digər yerlərdə saxlayır. Məsələn, Afrikanın bütün sərvətini daşıyırlar, brilyantlarını, almazlarını daşıyırlar, gözəl-gözəl daşlarını, qaşlarını daşıyırlar, amma Afrika cəmaatı acından ölür, çörək tapa bilmir. İnsanların zülmü səbəb olub ki, insanlar o cür aclıq keçirsinlər. Bir səbəbi də budur. Allah ruzini bölüb, amma insanların zülmü səbəb olur ki, bir iddə həddindən artıq kasıb yaşasın, bir iddə həddindən artıq varlı yaşasın. İslam gəlib ki, burada bir tarazlıq yaratsın. İslam varlanmağın əksinə getmir. İslam deyir ki, varlana da bilərsən, xüsusi mülkün də ola bilər. Yəni, tam o kommunistlərin dediyi kimi bütün hər şey ümumi olmalıdır. İslam onun da tərəfdarı deyil. İslam deyir ki, xüsusilik də olmalıdır, ümumiçilik də olmalıdır. Sən hər şey mənimdir, hər şey mənimdir olmamışdan əvvəl Allahı dərk eləməlisən. Allahı dərk eləyəndən sonra Allahın bəndələrinin müqabilindəki hüquqlarını dərk eləməlisən. Allahı dərk elədin, qovuşdun Allaha və Allahın vasitəsi ilə Allahın bəndələri ilə qovuşursan. Allahın bəndələri ilə qovuşursan. Əl-ləzīnə yuqimunəs-sələt Əl-ləzīnə yu'minunə bil-ğeybi və yuqimunəs-sələt və mimmə rəzəqnahum yunfiqun. Onlar ki, qeybə inanar, namaz qılar və paylayarlar Allah yolunda. Allaha qovuş, namazdan Allaha qovuşursan, Allaha qovuşandan sonra sən Allahın bəndələri ilə də qovuşursan. Onların müqabilində öz vəzifəvi başa düşürsən. İslam bunu deyir, xüsusi mülkün ola bilər, amma onu da unutma, məhrumu da unutma, kasıbı da unutma, o da Allahın bəndəsidir. İslam bunun tərəfdarıdır. Bu ayənin digər bir təfsiri bundan ibarətdir ki, burada yaxınlar dedikdə ki, Peyğəmbərə əmr olundu, yaxınlarına haqqını ver. Bu yaxınlar dedikdə kimlər nəzərdə tutulub? Müfəssirlər arasında müxtəlif rəylər mövcuddur, amma ən yaxşı rəy bundan ibarətdir. Həm şiə təfsirlərində, həm sünni təfsirlərində yazılan bundan ibarət, müştərək rəy bundan ibarətdir ki, burada Həzrəti Peyğəmbərə öz əhl-i beytin haqqını verməyə əmr olunub. Həzrəti Peyğəmbərə əmr olunub. Və hədis də var, Əbu Səid Xudri Peyğəmbərin ən yaxın səhabələrindən biri olub, Əbu Səid Xudri. Və Peyğəmbərdən sonra çox yaşayan səhabələrdən biridir. Əbu Səid Xudri nəql eləyir. Deyir ki, Ləmmə nəzələ qavluhu təalə və ati zəl qurba haqqah
ə'ta Rasulullah sallallahu aleyhi və aleyh Fatimətə fədəkən. Elə ki, İsra surəsinin 26-cı ayəsi yaxınlarımın haqqını ver ayəsi nazil oldu. Rəsul-i Əkrəm sallallahu aleyhi və aleyh Fatiməni çağırıb fədəki ona verdi, fədək bağını ona verdi. Eyni hədisi biz İbn Abbasdan da oxuyuruq, digər sahabələrdən də oxuyuruq. Əhl-i sünnə mənbələrində çoxdur bu cür hədislər. Bu ayənin təfsirinə müraciət eləyin, təfsir kitablarında, əhl-i sünnənin təfsir kitablarında orada görərsiniz. Bizim kitablarımızda da çoxlu ayələr var, çoxlu hədislər var. Elə birini mən misal olaraq gətirim. İmam Zeynul Abidin əleyhissalam Şamda əsir aparılarkən, Şama əsir aparılarkən bir nəfər İmam Zeynul Abidin əleyhissalamı və əhl-i beyti o cür zəncirlənmiş əsir halda gördü, fəxr elədi və dedi ki, əlhamdülillah, şükür olsun o Allaha ki, Əmirül Müminin Yezidi qalib elədi, siz xariciləri, qeyri-müsəlmanları məğlub elədi, şükür olsun Allaha. Çünki Yezid qələmə vermişdi ki, bunlar qeyri-müsəlmandır, xaricidirlər. İmam Zeynul Abidin əleyhissalam onun üçün bir neçə ayəni dəlil gətirdi. Dəlil gətirdiyi ayələrdən biri də İsra surəsinin 26-cı ayəsi idi. Həmən yaxınlarının haqqını ver. Əvvəla buyurdu ki, əqərəətəl Qur'an, Qur'an oxumusan ey Şamlı. Dedi, bəli, oxumuşam. Dedi, bu ayəni oxumusan, əqərəətə və ati zəl qurba haqqəh. Ey Peyğəmbər, yaxınlarımın haqqını ver. Bu ayəni oxumusan, dedi, bəli. Nəhnu zəl qurba. Həmən o yaxınlar biz əhl-i beytik. Bu kişi dəli oldu. Ondan sonra başladı Yezidə lənət deməyə. Yezid də onu astırdı, öldürdü. Allah lənət eləsin Yezidə və Yezidin tərəfdarlarına inşallah. Bu ayənin əsas təfsirlərindən biri də budur ki, burada Həzrəti Peyğəmbərə müraciət olunur ki, əhl-i beytin haqqını ver və fədək xanım Fatimə-i Zəhra sallallahu aleyhanın haqqıdır ki, bu ayə nazil olanda Peyğəmbərin səhabələrinin nəzərində buyururlar ki, Peyğəmbər fədək bağını Həzrəti xanım Fatimə-i Zəhraya verdi. Fədək bağı da Xeybər fəth olunduqdan sonra Yahudilərin ikinci iqtisadi gəlirləri oradan idi. İkinci iqtisadi gəlirləri. Yahudilər ümumiyyətlə Mədinə onların əlində idi, Ərəbistan onların əlində idi, pul onların əlində idi, qızıl onların əlində idi, silah alveri onların əlində idi. İlk dəfə riba, faiz vermək onlar icad ediblər. Və bu pulla, parayla ərəbləri özünə tərəf çəkə bilirdilər. Onlar Peyğəmbərin qarşısında böyük düşmən idilər. Peyğəmbər həmişə onların barəsində düşünürdü. Amma elə ki, Hüdeybiyyə sülhü bağlandı, Məkkəlilərdən əmin oldu Peyğəmbər, üzünü döndərdi Xeybərə tərəf. Xeybəri fəth eləməklə məşğul oldu Hicrətin 7-ci ilində. Hicrətin 7-ci ilində Həzrəti Əli əleyhissalamın o rəşadətli qəhrəmanlığı ilə Xeybər qalası fəth olundu. Mərhəb öldürüldü, Haris öldürüldü, böyük cəngavərlər Həzrəti Əli tərəfindən öldürüldü. Xeybərdən sonra Peyğəmbər üzünü tutdu Fədəkə. Fədək də böyük bir məntəqə idi, bağ-bağat orada yerləşirdi, gəliri çox idi. Bunlar gəldilər Peyğəmbərlə sülh elədilər, dedilər ki, biz istəmirik müharibə eləyək səninlə, əvəzində fədəyi veririk sənə. Ona görə bu mallara ənfal deyərlər İslam şəriətində, ənfal. Yəni müharibəsiz əldə olunan gəlir, mallar, qənimətlər. Bu müharibəsiz əldə olunan gəlirlərin ixtiyarı Peyğəmbərin əlindədir. Digər müsəlmanların orada haqqı yoxdur. Yəsəlunəkə anil ənfal, qulil ənfalu lillahi və lirrasul. Səndən ənfal haqqında, yəni müharibəsiz ələ gələn mallar haqqında soruşacaqlar, de ki, lillah və lirrasul. O Allahındır və Rəsulullahındır. Digər müsəlmanların haqqı yoxdur. Müharibədən əldə olunan qənimətlər bütün müsəlmanlar arasında
paylanırdı. Amma bu mallar yox, bunlar istisnadır. Peyğəmbər məsləhət bildiyi yerdə xərclənməlidir. Peyğəmbər də fədəyi Fatimə-i Zəhraya bağışladı. Hədislərə əsasən, həm şiə, həm də sünni mənbələrinə əsasən bağışladı. Amma çox təəssüflər olsun ki, xanım Fatimə-i Zəhra Əhl-i Beytin düşmənləri Peyğəmbərdən dərhal sonra onu Əhl-i Beytdən, Fatimə-i Zəhra salamullahi aleyhadan aldılar, qəsb elədilər və birləşdirdilər ümumi mallara. Bu böyük bir zülmüdür xanım Fatimə-i Zəhra salamullahi aleyhaya. Görəsən Fatimə-i Zəhra salamullahi aleyha var dövlətin ardınca idi, öz haqqını tələb elədi, var dövlət istəyirdi, xeyr. Xanım Fatimə-i Zəhra onları hamısını kasıba verirdi, fəqir füqaraya verirdi. Amma sadəcə onlar istədilər ki, Əhl-i Beyti bu gəlirdən məhrum eləsinlər, cəmaatın Əhl-i Beytə meyli azalsın, cəmaat Əhl-i Beytdən uzaqlaşsın. Fatimə-i Zəhra salamullahi aleyha bunun üçün getdi qabağa, Fədəkiyyə xütbəsini oxudu və Fədəkiyyə xütbəsində dedi ki, nə olub sizə, ey ənsar, ey mühacir, nə üçün göz yumursunuz, elə bil görmürsünüz mənim haqqımı qəsb eləyiblər. Xanım kömək istəyir. Ey, ya havanətəl İslam, ey İslamın hamiləri, nə olub sizə? Gördü ki, heç kəsdən səs çıxmır, dedi ki, mən sizdən nigaranam, mən İslamdan nigaran deyiləm, öz haqqımdan nigaran deyiləm, amma sizdən nigaranam. Siz ki, indi görə ki, bir müsəlmanın haqqı, o da ki, mənim kimi Peyğəmbərin qızı, yeganə nişanəsi, Fatimə-i Zəhranın haqqını görə siz badə verirsiniz, onda sizin gələcəyiniz yaxşı deyil. Və elə də oldu. Onlar rahat yaşadılar, rahat yaşaya bilmədilər. Sonra onların arasında müharibə düşdü və hamısı bir fitnə ilə dünyadan köçdülər. Bir fitnə ilə dünyadan köçdülər. Çox təəssüflər olsun. Allah Teala inşallah bizləri Quran və Əhl-i Beytlə məşhur eləsin. Allah Teala bizləri Həzrəti İmam-ı Zaman əleyhissalamın tərəfdarlarından qərar versin inşallah. Allah Teala İmam-ı Zaman əleyhissalamın zuhurunu təcil eləsin. Bizləri o Həzrətin əskərlərindən qərar versin. Allah Teala kimin ürəyindən nə mətləbi, nə arzusu varsa, tezliklə xanım Fatimə-i Zəhra salamullahi aleyhaya xatir onları rəva eləsin. Allah Teala bizi imansız dünyadan aparmasın. Allah Teala İslama xidmət eləyənləri hər yerdə olursa olsun, hər növ xidmət olursa olsun, Allah Teala onları müvəffəq eləsin inşallah. Onların düşmənlərini məhv nabud eləsin inşallah. İşğal altında olan bütün müsəlman torpaqlarını işğaldan azad eləsin inşallah. Kimin ki evladı yoxdur, övladı olmur, Allah Teala xanım Fatimə-i Zəhra salamullahi aleyhaya xatir onlara övlad kərəm eləsin inşallah. Kimin ki övladları olub, Allah Teala öz böyüklüyünə xatir, Əhl-i Beytə xatir, Qur'ana xatir onları salih və sağlam qərar versin inşallah. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.